Salam əziz izləyicilər, Doğru Xəbər az informasiyasından mən Saray Şirinova. Bugün biz İmişli rayon Yalavac kəndindəyik. Dağverdiyevə Günnar xanımın evindəyik. Onun şikayətinə bağlı gəlmişik şikayətinə baxaq. Buyurun, özünüzü təqdim edin. Dağverdiyev Günnar, Zülfüqar qızı, İmişli rayon Yalavac kəndi. Mən bura gəlin gəlmişəm. Hal-hazırda şəraitimi də görürsünüz, imkanım yoxdur. Transitimizə müraciət edirəm ki, bizə köməklik edin. Ev sarayana ev meşim yoxdur. Xahiş edirəm, gözəl prezidentimiz, hörmətli prezidentimiz. Başımızın tacısan, ölkəmizin böyüküsən. Bizə köməklik edin, Mehriban Əliyev. İki dənə oğul yetişdirirəm. Biri 16 yaşında, biri 14 yaşında. İmkanım yoxdur. Şərim şəraitim də budur. Sizdən çox-çox xahiş edirəm. Bizə köməkli gedin. Evi göstər. Hal-hazırda evimiz budur. İki dənə otaqlı, yeri də betondur. Sizdən kömək istəyirəm. Bax, bu gündə yaşayırıq biz, o bilə. Evim yox. Hal-hazırda yer evdir. Birəncim. Sizdən kömək istəyirəm, hörmətli prezident. Öğrendik. Ev içinde de hissedim yoktu. Yoldaşım işlemir. Günnar xanımın istediği odur ki, prezidentimizden iki tane oğul evlat büyüdür. Onların geleceği əskərdilər. O, xayiş edir ki, mənə evlə bağlı köməkli eləsiniz. Siz harasa müraciət eləmişsiniz indi nə qədər? Biz kənd sevirtini eləmişdik, Fəxrəddin, Yalavac. O da hal-hazırda hamıya ev tikildi, bizə gəldi, baxış keçirdi, dedi, sizə düşmür. Fəxrəddin mənim. Fəxrəddin mənim. İcra hakimiyyəti nəzərdə müraciət eləmişsiniz? Eləmişik, çox elədik. İcra hakimiyyəti müraciət eləmişsiniz? Heç hardan bizə kömək yoxdur, ya yardım yoxdur, heç hardan köpük gəldi bizə. Yəni, yaxınlaşmışsınız icra hakimiyyətə demişsiniz ki, bizim şəraitimiz budur, yaşadığımız yer budur. Biz də çox xahiş edirik ki, bizim bu xanıma köməkli olsun, gələcəyin iki evlad əsgər böyüdür, bunlara evlə bağlı köməkli olsun. Özüm də azarlı olam, iş yox, güc yox, özünüz görürsünüz, yoldaşım da fəhlədir, gelirik 2 mağ, 3 mağ, onunla da dolanmaq çətindir. Bir yerdə iş yerimiz, adımız yoxdur, bir yerdən gəlirimiz yoxdur. Ancaq kömək istəyirəm sizdən, xahiş edirəm, çox-çox artıq dərəcədə Mehriban Əliyev, hörmətli prezidentimiz. Allah sizi köməyiniz olsun, Allah sizi var eləsin, bizə kömək edin. Bir dənə sizdən kömək istəyirəm, köməyinizi gözləyirəm. İki dənə oğlan yetişdirirəm, əsgər. Yaşadığı ev bunların budur. Hal-hazırda görürsüz evin vəziyyətində.